Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Fövqəladə Hallar Nazirliyi gözlənilən hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. Kanal 13 müraciətin mətnini təqdim edir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə yanvarın 8-i səhərdən başlayaraq, yanvarın 9-u səhərədə ölkə ərazisində bəzi ərazilərdə, xüsusilə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişəcəyi, güclü külək əsəcəyi proqnozlaşdırılır. Gözlənilən güclü küləkli hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək müvafiq təhlükəsizlik qaydalarına əməl etməyə çağırır. Belə ki, güclü küləyin səbəb ola biləcəyi təhlükələrdən qorunmaq üçün diqqətli davranaraq yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Həmçinin güclü külək zamanı baş verən yanğınların söndürülməsinin mürəkkəbliyi nəzərə alınaraq, yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməlidir. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng edin. Bakıda çox mərtəbəli yaşayış binasında yanğın baş verib. Bir nəfər tüstüdən zəhərlənib, 17 nəfər isə təxliyə edilib. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, Bakı şəhərinin Sabuncu rayonunun çox mərtəbəli yaşayış binasının birinci mərtəbəsində ümumi sahəsi 125 metr kvadrat olan ofisin mətbəxinin yanar konstruksiyaları 30 metr kvadrat sahədə yanıb. Yanğın zamanı yanğın söndürən və xilas edicilər tərəfindən 17 nəfər bina sakini təhlükəsiz əraziyə təxliyə olunub. Bir nəfər tüstüdən zəhərlənmə diaqnozu ilə təcili tibbi yardım briqadası tərəfindən xəstəxanaya aparılıb. Ofisin qalan hissəsi və mənzillər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Milli Məclisin sabiq deputatı, Ştutqart şirkətinin sahibi Nəriman Əliyevin Bakıda ağacları kəstirməsi faktı ilə bağlı araşdırmalara başlanılıb. Bu barədə reportun sorğusuna Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Qeyd edilib ki, Bakı şəhəri Nərmanov rayonu Ələsgər Qayıbov küçəsi 10 sünvanında ağacların kəsilməsi faktı ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyindən daxil olan materiallar əsasında Baş Prokurorluğun cinayət təqibindən kənar icraatlar İdarəsində araşdırma aparılır. Araşdırmanın nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Xatırladaq ki, Nəriman Əliyev Milli Məclisin 4-cü və 5-ci çağırış deputatı olub. Bir neçə gün əvvəl mətbuatda onun Bakıda 37 ağacı kəstirməsi, işdən çıxan əməkdaşlara isə maaş verməməsi ilə bağlı məlumatlar yayılıb. Rusiya Dövlət Dumasının deputatı Vitali Milanov Azərbaycan ərazilərinə növbəti dəfə qanunsuz səfər edib. Akim Vahid Rusiya Partiyasının üzvü yeni il günlərində Rusiya sülh məramlarının müvəqqəti nəzarəti altında olan Azərbaycan ərazilərinə qeyri-qanuni səfər edərək orada bir sıra görüşlər keçirib. Onun bu addımı Azərbaycan rəhbərliyinin ciddi etirazına səbəb olub. Belə ki, Azərbaycan Prezidenti İlham Əliyev Vahid Rusiya Partiyasının sədri Dmitri Medvediyevə məktub göndərərək, onun rəhbərliyi etdiyi partiya üzvünün Azərbaycan ərazilərinə qeyri-qanuni səfər etməsinə qəti etirazını bildirib. Qeyd edək ki, Vitali Milanov bundan əvvəl də Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə qarşı dəfələrlə hörmətsizlik nümayiş etdirib. Azərbaycan Respublikasının Baş Prokurorluğu Abşeron rayonunda 3 nəfərin dəm qazından zəhərlənərək ölməsi ilə bağlı kütləvi informasiya vasitələrindən daxil olan sorğuya münasibət bildirib. Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib ki, yanvarın 6-sında Abşeron rayonu ərazisində 1965-ci il təvəllüdlü Gülağa Əliyevin, 1966-cı il təvəllüdlü Akif Nərmanovun və 1981-ci il təvəllüdlü Elşən Alışovun kirayə yaşadıqları evdə
dəm qazından zəhərlənərək ölmələri müəyyən edilib. Faktla bağlı Abşeron rayon prokurorluğunda araşdırma aparılır. Qazaxıstanın birinci prezidenti Nursultan Nazarbayevin qardaşı oğlu, Milli Təhlükəsizlik Komitəsi sədrinin keçmiş müavini Samad Abişin Almatıda saxlanılması ilə bağlı yayılan məlumat təkzib olunub. Məlumatı yayan Ordaki saytının baş redaktoru Gülnarə Bajenkova Samad Abişin saxlanılması ilə bağlı məlumat verən mənbənin səhv etdiyini deyib. Samad Abişin saxlanılması ilə bağlı bizə məlumat verən mənbə səhv edib. Məlumat təsdiq olunmayıb, bağışlayın. Biz fövqəladə vəziyyətdə işləyirik və yeganə məqsədimiz oxucularımızı məlumatlandırmaqdır, deyə o qeyd edib. Qazaxıstanda vəziyyət getdikcə gərginləşir. Belə ki, Qazaxıstan Qırğızıstanla sərhəddəki 7 ədəd sərhəd keçid məntəqəsindən 5-ini bağlayıb. Bu barədə Qırğızıstan Sərhəd Xidməti məlumat yayıb. Qazaxıstan tərəfi vahid informasiya sistemində yaranmış nasazlıq səbəbindən 2022-ci ilin yanvarın 7-sindən sərhəd buraxılış məntəqələrində insanların nəqliyyat vasitələrini və malların keçidini bir tərəfli qaydada müvəqqəti dayandırıb, deyə məlumatda qeyd olunub. Qazaxıstanda baş verənlər bütün postsovet məkanında son 30 ildə ən ciddi böhrana çevrilib. Bunu Qazaxıstanın ilk prezidenti Nursultan Nazarbayevin keçmiş müşaviri Yermuhamed Yertisbəyev deyib. O ölkədə böhranın yaranmasının səbəblərindən biri kimi bəzi məmurların və hüquq mühafizə orqanlarının əməkdaşlarının xəyanət etdiyini hesab edir. Stat. Belə bir dövlət çevrilişinə cəhdin silahlı üsyanın miqyası heyrətləndiricidir. O qədər qüdrətli təşkilatdır ki, hakimiyyətin ən yüksək eşalonuna, xüsusən də hüquq mühafizə orqanlarına xainlər olmadan bunu həyata keçirmək mümkün deyildi. Statın sonu. Azərbaycanda yanvarın 8-nə gözlənilən hava proqnozu açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Gecə və səhər duman olacaq, gün ərzində güclü şimal qərb küləyə əsəcək. Havanın temperaturunun gecə 5-7, gündüz 9-11 dərəcə isti olacağı ehtimal edilir. Atmosfer təzyiqi normadan yüksək 763 mm civə sütunundan 771 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 70-80, gündüz 55-65% təşkil edəcək. Sinoptiklərin tibbi meteoroloji proqnozuna görə yanvarın 8-də Abşeron yarımadasında atmosfer təzyiqinin xeyli yüksəlməsi fonunda xəzri küləyinin güclənəcəyi gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişsizdir. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin axşam bəzi şərq rayonlarında havanın yağıntılı olacağı proqnozlaşdırılır. Bəzi yerlərdə duman olacaq. Qərb küləyə əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2-3 dərəcə şaxda, gündüz 9-14 dərəcə isti, dağlarda gecə 2-7 dərəcə şaxda, gündüz 5-10 dərəcə isti olacağı ehtimal edilir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.